Sabunçu rayonu Zabrat qəsəbəsi ərazisində paytaxt sakini Əbülfəz Musayev piyada hərəkət edən zaman müəyyən edilməmiş avtomobil tərəfindən vurulub. Həmin şəxs aldığı xəsarətlər nəticəsində hadisə yerində dünyasını dəyişib. Sürücü isə piyadaya heç bir yardım göstərməyərək qəza yerindən yayınıb. Sabunçu rayon polis idarəsinin əməkdaşlarının qısa zamanda istiqizlərlə həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində idarə etdiyi Hyundai markalı avtomobillə yol nəqliyyat hadisəsi törədərək hadisə yerindən yayınmaqda şübhəli bilinən Bakı şəhər sakini Tofiq Vəliyev saxlanıb. Olaraq istintaqa təqdim edilib. Getdiyim yerdə bir saniyəsində yəni ağaclar var idi yolun sağ tərəfində. Risk oradan çıxdı yolumu. Yəni süpet eləyib mən özü tormozla verə bilmədim, heç nə eləyə bilmədim. Biz adamı vurandan sonra şokda oldum, qaçdım. Özümü itirdim. Qeyd olunan faktla bağlı Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Saxlamadım orada. Sabunçu rayon polis idarəsinin əməkdaşları tərəfindən həmçinin narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı daha bir uğurlu əməliyyat tədbiri həyata keçirilib. Belə ki, daxil olmuş məlumat əsasında keçirilən əməliyyat zamanı narkotik vasitələrin alışı və satışı ilə məşğul olmaqda şübhəli bilinən, əvvəllər dəfələrlə məhkum olunmuş vətəndaş Ramiz Ağaverdiyev Bakıxanov qəsəbəsi ərazisində saxlanılıb. Sorğu zamanı Ramiz Ağaverdiyev yaşadığı evin yaxınlığında ona məxsus küllü miqdarda heroin gizlətdiyini bildirib. Qeyd edilən ünvana baxış zamanı oradan ümumi çəkisi 2 kilogramdan artıq olan heroin aşkar edilərək götürülüb. Bir İranlının da bir malı vardı, gizlətmişdi bir yerdə, 1-2 kilo olardı təxmini. Dedim ki, biri də var orada, gizlədib, mən də elə oradan götürürəm, xırda-xırda istifadə edirəm, 5-6 gündür. Dedi, haradadır, apardım yerini görsətdim, faktla, sübutla götürdülər onu, orada da 1-2 kilo çıxmışdı. Qeyd edilən sonuncu faktla bağlı saxlanılan şəxs barəsində Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Ramiz Ağaverdiyev tutularaq istintaqa cəlb olunub, araşdırmalar davam etdirilir.